Hind şəhərlərinin birində bir nəfər şiə var idi. İmkanlı, pullu insan idi. Əhl-i beytin dostlarından idi. Mah-ı Məhərrəm gəldi, bu şiə var dövlətindən Hüseyn üçün xərc deyərdi. Deyir, illərin birində hakim həmin şəhərin, hakimi Əhl-i beyt düşməni idi. Xəbər verdilər həmin hakimə ki, sənin vilayətində bir hindli şiə var, o hər il Hüseyn üçün əza məclisi keçirir. Pullar xərc eləyir Hüseyn əzasında iştirak edənlərə. Hakim həmin şəxsi çağırtdırır yanına. Nə qədər var dövləti var idisə alır əlindən. Kişi gəlir evə, günlər keçir, Mahi Mühərrəm gəlir. Mahi Mühərrəm gələndə həyat yoldaşı çox salihə bir xanım idi. Deyir kişi, nəyə görə belə narahatsan? Deyir, nəyə görə narahat olmayım? Hər il Hüseynə mən məclis keçirirdim. Amma bu dəfə mənim var dövlətimi aldılar əlimdən. Hüseynə məclis keçirtməyə indi əlimdə bir şeyim yoxdur. Xanım deyir ki, narahat olma, bizim aman zaman bir oğlumuz var. Oğlumuzu apar bazara qul kimi sat. Apar bazara qul kimi sat oğlumuzu. Onun pulun gətirərsən, Hüseynə məclis qurarsan. Deyir kişi sevinir. Durur gəlir oğlunun yanına, deyir, oğlum, mən istəyirəm səni bazarda qul kimi satam. Razısan, razı deyilsən. Deyir, atacan, niyə məni satırsan qul kimi? Deyir, Hüseynə məclis verməyə əldə pulum yoxdur. İstəyirəm sənin pulunla Hüseynə məclis verəm. Oğul deyir, atacan, saat, canım Hüseynə qurban. Ata gətirir oğlunu bazara, qoyur satdığa. Görür bir nəfər, nurani, ali, canab bir insan gəldi. Soruşur atasından ki, bu cavanla neynəmək fikrim var? Deyir, heç bunu gətirmişəm bazarda satam. Deyir, satmaq istəyirsən, deyir, bəli, deyir, mən də alıram. Nə qədər pulun deyir, verir, alır o oğlanı o kişidən. Deyir, pulu alır, durur, gəlir evə. Daxil olur evə, sevinə-sevinə xanımına deyir ki, xanım, xoş bizim halımıza. Bu puldan indi ağamız Hüseynə məclis verərik. Əhvalatı kişi həyat yoldaşına danışır ki, belə satdım, belə gəldi o adam. Deyir, bir də görür, qapı açıldı, oğlan girdi içəri. Baxır oğluna, deyir, oğlum, niyə gəldin, niyə qaçmısan? Deyir, ata qaçmamışam. Sən məni satıb pılı alıb məndən aralananda, mən baxdım sənin ardınca, ağlamaq məni boğdu. Deyir, məni alan o alicənab insan baxdı mənə, dedi ki, niyə ağlayırsan? Dedim, heç, ağamın dalıcan ağlayıram. O mənim ağam idi, mənə yaxşı ağa olmuşdu. İndi mən ondan ayrılıram, ona görə ağlayıram. Deyir, oğlum, o sənin ağon deyir, o sənin atondur. Sən onun oğlusan, sən onun qulağı deyilsən. Deyir, baxdı mənə, dedi, ağa sən kimsən? Dedi, mən həmin o kəsəm ki, atom mənə görə səni satdı. Ənəl qəribul müşərrəd, mənəm o qərib ağa. Ənəlləzi qətəluni əçana, mənəm həmin susuz can verən ağa. Deyir, oğul, narahat olma, mən səni azad eləyəcəm, gedərsən. Gedərsən atova deyərsən ki, məni azad elədi alan kəs və narahat olmasın, o hakim ondan nə qədər var dövləti var idisə almışdısa, onu qaytaracaq özünə. Deyir, məni azad elədi ağa, sən demə o Hüseyn ibn Əli imiş, İmam Hüseyn ağaymış. Bu dəmdə gördülər qapı döyülür, açdılar qapını, gördülər hakimin nümayəndəsidir. Eviyyəsinə dedi ki, səni hakim çağırır. Durdum, gəldim həmin hakimin yanına. Dedim, nə sözüm var? Dedi, səndən üzr istəyirəm. Mən sənin var dövlətini almışam. Mən səndən üzr istəyirəm. Sən get Hüseynə nə qədər ömrün var, məclislər qur günə. Mən də sənə hər il Hüseyn məclisi üçün 10 min dirhəm pul ayıracam, göndərəcəm sənə. Hakim, bəs niyə belə fikrindən dönmüsən? Deyir, heç elə oturmuşdum evdə, gördüm bir ali, cənab bir insan gəldi. Dedi, sən mənim şiələrimi niyə incidirsən? Niyə onlara əziyyət verirsən? Niyə onları narahat eləyirsən, var dövlətin əllərindən alırsan? Qoxmursan Allahdan, qoxmursan Allahın peyğəmbərindən. Mən deyir, o ağanın gəlişinə, o ağanın sözünə görə həm var dövlətimi qaytarıram, hər il özümdən pul ayırıram, bunlar bir yana. O ağanın ali cənablığı məni elə tutdu ki, mən özüm də, həyat yoldaşım da, balalarım da, nə qədər mənim ətrafımda insanlar var, hamısı dönüb olub əhl-i beyt aşiqi.
hamısı dönüb olub Hüseyn aşığı. İmam Hüseyn ağa bax, buna görə qiyamətdə şəfaət eləyəcək. Necə Hüseynin Qur'anın məclisinin müqəddəsliyi var, Hüseyn məclisinin də müqəddəsliyi var.